Salam gözəl insanlar. 29 yanvar olan Çempionlar Liqası təxminlərimi qeyd edəcəm. Birinci oyunumuz Monaco Juventus oyunundan başlayaq. Monaco qələbə neçə? Monacoya xal lazımdır. Evində oynayır. Uduzmaz deyə düşünürəm. Ən azından bir xal üçün oynayacaq. 1x. Eintracht Tottenham oyunu. Tottenham qələbə. Futbol tərəfindən bunu qeyd eləmişəm. Tottenham qələbə. Yüklənmə də hal-hazırda da izlədim videodan da qabaq. Yüklənmə ikinci yerdə olan bir oyundur. Yəni futbol tərəfindən izahını eləyəcəm, çünki ən azından qələbə qazanıb iş 8-liyə düşmək üçün oynamağa çalışacaq. Eintrachtın da bu dəqiqə oyunu göz qabağındadır, çox zəif iştirak eləyir. Tottenham qələbə. Atletik Sporting oyunu, Atletikin qələbə neticəsi. Atletikin də xala ehtiyacı var. Bu günləri 4 dənə oyun var ki, onları xüsusilə qeyd eləyəcəm, əsas kuponlara getməsi. Bunlardan da biri Atletik oyunudur. Çünki ağır seçimdir. 2-dən də yuxarı əmsalı var Atletikin qələbə neticəsinin. Çünki Sporting formadadır, yaxşı vəziyyətdədir. Atletik hansı üslubda oynayar, oyunu beynimdə canlandıram. Atletik çalışacaq Sportingin səhvlərindən istifadə edib hücuma atılsın. Hətta 2 gol belə Atletikdən gələ bilər. Yox, əgər Atletik geriyə düşərsə hesabda itirəcək heç nə yox. Çempionlar Liqası ev averajı. Geriyə düşərsə mütləq şəkildə mən onun kornerini öz adımdan deyirəm, yoxlayacağam. Canlıdan, Atletikin özünün kornerini, əgər hesabda geri düşərsə. Yox, əgər bir gol vurarsa, çalışacaq o hesab üzərində yatsın. Ajax Olympiakos, qonaq komanda kün zərbələri 4.5 üst. İkinci seçim kimi də toplam kün zərbələri 7.5 üst. Liverpool Qarabağ oyunu. Qarabağa bol şanslar. İnşallah ki, buradan bir qələbə sevincindən qayıdarıq. Ən azından belə bir xal olsa belə götürərik. Seçimlərindən biri olacaq qol seçimi. İkinci seçimdə olacaq 4 fora ilə Qarabağın qələbəsi. Yəni 4 fora ilə Qarabağ uduzmaz. Brügge Marsel. SK hər hansısa qazanar. Bəli, bu oyunla da bağlı bir şey deyim. Brügge Marsel deyən kimi ilk ağla gələn qol 2-5 seçimdir. Yəni bunu deməyə ehtiyac yoxdur videoda. Bunu özünüz də bilirsiniz. Yəni bu seçim gəlsə, yəni olsa bunu da bilirsiniz də, mən nəsə bir köməyim dəyməyəcək. Amma bunu deyə bilərəm ki, yüklənməsi çox olacaq. Qol 2-5 seçimi. Yəni hara baxsan, hansı daşı qaldırsan, yəni bu oyunu hər kuponda demək olar ki, qol 2-5 seçimini oynanılır. Arsenal Kayrat. SK toplam qollar 3.500 Arsenalın özünün. Birinci isə 1.500 seçimi, başqa da bir seçim, əmsal çıxartmaq olmur ortalığa. Atletico Madrid və Bodo Glimt. Qonaq komanda 0.5 üst. Çox qol olacaqsa ikinci hissə seçimində dəyərləndirmək olar. Barcelona Kopenhagen. 1 fora ilə Barcelona qələbə. Hətta 2 fora ilə də Barcelona'nın qələbə gəlmə ehtimalı çoxdur. Çünki ilk 8-də qol averajı məqamları var. Xallar çox yaxındır. Qol averajlarında çox önəm olacaq bu gündən. 2 fora qələbə gəlmə ehtimalı da çoxdur. Bayer Leverkusen, Villarreal. Bayer Leverkusen qələbə. Yəni burada deməyə heç ehtiyac yoxdur. Düzdür, Villarreal yaxşı komandadır, amma Çempionlar Liqasını oynamır. Sonuncu oyunda da Ajax-a məğlub oldu. Bayer Leverkusen-də mütləq şəkildə xal lazımdır. Yəni bu gün Bayer Leverkusen udmasa, yəni futboldan belə danışmağa bir söz yoxdur da bu oyunda. Yəni demək ki, kontorlar müdaxilə edib. Benfica Real Madrid oyunu. Toplam qollar 2-5 üst. Dortmund Inter qol. Manchester City Galatasaray. Manchester City Galatasaray bizə qonşu ölkə Türkiyə komandasının Türkiyəni təmsil edir Galatasaray. Yəni çox istərdim utsun, qələbə qazansın. Həm özüm də Galatasaray azarkeşiyəm, amma heç inandırıcı gəlmir. Bu günləri Manchester City'nin bir fora qələbəsini düşünürəm. Bir də kün zərbələri 8-500. Napoli Chelsea oyununda. Napolinin qələbə neticəsi. İkinci seçim kimi Napoli qələbə. Bu da Atletikdə qeyd elədiyim kimi bu da əsas kuponlara getməz. PSV Bavariya. PSV qələbə. Bavariyanın düşünürəm ki, futbol zətdən jest eləyə bilər. Futbol da hər şey ola bilər. PSV qələbə yuxarı əmsalda olsa. Yəni bu da əsas seçimlərə getməz. Üçüncü oyunda budur. Bir də Pafos qələbə. Dördüncü oyunda budur. Pafos Slavia Prag oyunda Pafos qələbə. Düzdür, şansı azdır qol averajına görə, amma ola bilər ki, evində oynayır, bir ev sahibi Çempionlar Liqası, hər dəfə düşmür Çempionlar Liqasına, bir azərkeşlərini bir marağa, intizara salmaq üçün düşünürəm ki, qələbə qazanar. 17-ci oyunumuz
PSG Newcastle oyununda kün zərbələri toplam 9500 seçimini qeyd eləmişəm. Amma dünənə kimi açığı fikirləşirdim ki, bu oyun kontorlara satılar deyə Newcastle-ın qələbə neticəsi çox adam üçün ki, PSG qələbə yazacaq və ya qol 2-5 seçimi. Nəsə fikrimlə daşındım. Videoda mən kün zərbələrinin üstünü verəcəm 9500. 18-ci oyunumuzdakı Union Saint-Gillois'la Atalanta oynayır. Atalanta qələbə neticə. İkinci seçim kimdə? Atalanta qələbə qonaq 1500. Amma mən çalışacağam əsas kuponlarını heç birində qeyd eləməyim, qələbə neticəsini verər. Çünki Atalanta bu il mənim çox kuponlarımı yatırdı. İtaliyanın iyrənc klublarından da biri də adı ilə Atalantadır. Uğurlar, bol şanslar. Bu günə şəxsi kuponlarım olacaq. 3 dənə şəxsi kuponum olacaq. Xırda əmsal, orta əmsal, biraz böyük əmsal. O kuponlardan yararlanmaq üçün bioda əlaqə nömrəsini yaza bilərsiniz. Telegram izləyicilərim üçün də kuponları paylaşacağım. Balaca hərflərlə bitişik şəkildə Liverscore 777 yazaraq Telegram kanalıma da abunə ola bilərsiniz. Əsas öz seçimlərinizə, öz analizlərinizə üstünlük verin. Videoda da faydam dəyirsə, hansı oyuna fikriniz üst-üstə düşürsə onları kuponlarda qeyd edin ki, kuponlarınız uğurlu olsun. Bir daha uğurlar, bol şanslar.